Mənim əlliyimi bərpa eləsinlər. Mənə götürüb üçüncü qrupun ilmi təbəbdən verirlər. Mən evin üstdən yıxılıb, kıçımı qolumu itirməmişəm. Mən bu torpaq yolunda, vətən yolunda canımı qoymuşam. Kanalımıza müraciət edən Cəlilabad rayon sakini vətən müharibəsi qazisi Habil Abiyev bildirir ki, o 1995-ci ildə yaralanaraq iki ayağını itirib və ona ikinci qrup əlillik təyin edilib. Daha sonra yenidən həkim komissiyasından keçdikdən sonra isə onun ikinci qrup əlilliyi üçüncü qrup əlilliklə əvəz edilib. Şikayətçi kanalımız vasitəsilə ölkə rəhbərliyinə müraciət edərək ona qarşı edilmiş haqsızlığa son verilməsini və əlilliyinin düzgün qiymətləndirilməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Cənab Prezident, xahiş edirəm sizdən açıq dərəcədə. Mənim əlilliyimi bərpa eləsinlər. Mənə götürüb üçüncü qrupun ilmi təbəbdən verirlər. Mən evin üstdən yıxılıb, kıçımı qolumu itirməmişəm. Mən bu torpaq yolunda, vətən yolunda canımı qoymuşam. Üzv olmuşam Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyində. Oradan göndəriblər ekspertiziya komissiyasına, Zərfəli bir göz günkasının arxasına. Neçə dəfələrlə, aylarla yatıb qalmış o, bizə baxan yoxdur. Xahiş edirik, cənab prezident, bizim işimizdən tapşırıq verəsən ki, baxsınlar. Olmuşam Əmək Bahanının Sosial Müdafiə Naziri Sahil Babayevin qəbulunda. Sahil Babayev bizə baxmır. Biz bugün fikirləşmədik ki, cənab prezident, bugünləri hakimiyyətə gələndə, cənab nazir Sahil Babayevi hakimiyyətə qoyanda siz araşdırmadınız ki, bunun nəsli, kökü, haralıdır, nəsidir, onun bugünlərində nəsi ermənidir. Bugünləri o bizi Azərbaycan xalqın dövlətin üstünə qalxıtmaqla bağlıdır. Üç evladım var. Mən sizdən artıq dərəcə xahiş edirəm. Ya mənim əlilliyimi bərpa eləsinlər, ya da bizi Azərbaycan vətəndaşlığından imtina edirik. Dünən olmuşam saat 11:30-da İran səyrətində. Bütün hamısının xəbəri var. İcra başçılarının, bütün məmurlarının, ola bilsin cənab prezident, sizin xəbəriniz yoxdur. Efirə çıxandan sonra məni ekspertiziya komissiyasına çağırdılar. Orada mənə dedilər ki, yenə sənə qrup verildi. Gəlmişəm evə, mənə üçüncü dərəcəli əlillik verilib. Hansı dərəcəli üçüncü dərəcə əlillik verilib yataq xəstəsinə umumi səbəbdən? Mən evin üstündən yenə deyirəm, cənab prezident, yıxılıb qolumu qıçımı itirməmişəm. Mən vətən yolunda 1995-ci ildə əsgər getmişəm, 18 yaşım tamam olur. 1997-ci ildə yaralanmışam. O, bu Heydər Əliyev, Allah rəhmət eləsin Heydər Əliyevi, onun dövründə yarı canımı qoymuşam. Bugün də mən sizin yolunuzda köy canımı qoymağa hazıram, onsuz yarı canım qalıb. Mən bu dövlətə, mənim əlilliyim təsdiq olunmasa, bu dövlətə mən evlad verməyəcəyəm ki, əsgər getsin. Mənə nə günahlayıblar ki, indi mən bu günləri səhər uşağıma polisiyə göndərirlər. Hansı yüzündən utanıb qızarırlar ki, hansı yüzündən mən yarımçılıq olu mənim evladımı əlimdən alırlar əsgər aparmağa. Türkiyə prezidentindən sığınacaq istəyirəm. Ya mənim əlilliyimi bərpa eləsinlər, ya da Türkiyə prezidentindən Erdoğan müəllimdən, prezidentimizdən. Mən sığınacaq istəyirəm. Qalmayacağım Azərbaycanda. Hani elədiyim Qarabağ qazisinə, şəhid ailəsinə qoyduğu hörmət budur. Cənab prezident, araşdırın, gör nələ. Bir dənə nazir balası, məmur balası, görün bir dənə şəhidi olanı var, qazisi olanı var, yaralananı var, əsgər gedəni vardır ki. Evim yox, eşiğim yox ki, qaynımın evində qalıram, araşdıra bilərsiniz. Yataq xəstəsidir, iynə dərmanı qardaşları alır. İşıq pulıdır, qaz pulıdır, qaz pulu 500 manat yazıb. Gecə gündüz yanır otağında, bu xəstədir də, görün nə vəziyyətdədir. Kanal 13 olaraq məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İctimaiyyət ilə Əlaqələr Şöbəsinin müdiri Tural Qurbanovla əlaqə saxladıq. O bildirdi ki, Cəlilabad rayon sakini Abiyev Habil Heydərovunun əlillik müddəti 29 sentyabr 2021-ci il tarixində başa çatıb və əlilliyin qiymətləndirilməsi ilə bağlı qeydiyyatda olduğu tibb müəssisəsi tərəfindən göndəriş tətbiq edilib. Müayinə zamanı onda ümumi səbəbdən xəstəliklə əlaqədar irəli gələn əlillik əlamətinin olduğu müəyyən edilib və bu əsasda da Habil Abiyevə qanunvericiliyə uyğun olaraq ümumi səbəbdən 3-cü dərəcə 5 il müddətli əlillik təyinatı aparılıb. Vətəndaş əlillik dərəcəsinə uyğun olaraq sosial ödənişlərlə təmin edilir, deyə Tural Qurbanov qeyd edib.